Adətən insanın uşaqlığı onun həyatında güclü təsir bağışlayır, onun yaddaşında, onun xatirələrində güclü iz bıraxır. Zaman keçir, dövr keçir, hər şey dəyişir, yeni çalarlar əldə edir, yeni formasını dəyişir. Amma insanın uşaqlıq təəssüratları, uşaqlıq xatirələri demək olar ki, dəyişməz qalır. Mənə çox zaman sual verirlər, necə oldu ki, rəssam oldun, necə oldu ki, bu sənəti seçdin? Bilmirəm, bəlkə də bu doğulduğum yerin xatirələri ilə, təəssüratları ilə bağlıdır. Doğulduğum Laçında bir dağların qoyunda çox qədim bir kəndidir. O qədər qədimdir ki, bu kəndin yaşını heç kim bilmirdi. Yusif, hər bir sənətkarın, yaradıcı insanın yaradıcılığının bir ana xətti olur. Yaradıcılığı təhlil edərkən sənin yaradıcılığında Azərbaycan tarixi, Azərbaycan mədəniyyəti, Azərbaycan etnografiyası ilə bağlılıq çox bariz nəzərə çarpır. Hansı maraq səni məhz seçdiyin bu yola yönətdi? Mən Laçında doğulmuşam. Laçın təbiətin çox nadir bir möcüzəsi, çox gözəl bir yeridir. Laçın dağlar diyarıdır, gözəl təbiət mənzərələri var və mən doğulduğum kənd çox qədim bir kənddir. Kəndin lap mərkəzində, ortasında olan çox qədim bir Alban kilsəsi vardı. Bu qədim abidələr, o daş hasarlar, o sarımtıl, bozumtıl rəngi, ətraf dağlar, qayalar, bunlar hamısı mənə çox güclü təsir eləmişdi. Laçında xalçaçılıq ənənələri həddən artıq güclü idi. Və mənim yadımda da o xalça toxuyan qadınlar iməcilik keçirirdilər, daraqlarda daranırdı, əyirirdilər o ipləri. Sonra əl alətləri teşidirdilər, bu alətlərdə əyirirdilər, onların boyanması. Onların hamısı mənim gözümün qabağında olub və bir uşaq kimi mənə çox maraqlı təsir eləyib. Və çoxlu kitablar oxuyurdum, nağılları oxuyurdum və sanki o xalçalarda mən o nağılların izlərini axtarırdım, o nağılların izlərini görürdüm, o qalaların yollarını axtarırdım və bütün bunlar hamısı şübhəsiz ki, mənim rəssam olmağıma çox böyük təsir göstərir. Və təsadüfi deyildi ki, institutda mən diplom işimi müdafiə edərkən, mənim diplom işimdə doğma kəndimə, onun xalça toxuyan qadınlarına əsr olunmuşdu. Bütün tətillərdə mən doğma kəndimə gedirdim və burdan etüdlər eləyirdim. Çox təəssüf ki, Laçın bugün bizim dərdimiz, ağrımız, kədərimizdir. Laçın bizim təkcə itirilmiş bir ərazimiz deyil, tariximizin, mədəniyyətimizin itirilmiş çox böyük bir hissəsidir. Qloballaşma mühitində sənin o şuur altında sənə həkk olunmuş o uşaqlıq xatirələri, o etnografiya ilə bağlı olan sənin marağın, onlar itmədi. Əksinə, sən belə təəssürat yaranır ki, sən elə bil ki, Bakıda yaşaya-yaşaya müxtəlif sənət cərəyanları ilə tanış ola-ola, müasir ifadə vasitələrinə tanış ola-ola, sənin formalaşdıran mühiti sən saxlamağa çalışdın. Sənətə gəlişin. İstəyərdim ki, bir balaca bu haqda biraz geniş danışasan. Mən institutu bitirdim və institutu bitirərkən rəngkarlıqdan diplom işimi müdafiə elədim və yenidən Laçına qayıtdım. Çox gənc idim. Və Laçında elə oldu ki, mədəniyyət evində xalq teatrı yaradılmışdı və bu xalq teatrında fəaliyyət göstərməyə başladım. Bir neçə il burada çalışdım. Şübhəsiz o dövrdə məhsul bayramları olurdu, onun tərtibatında mən iştirak edirdim.
Və çox maraqlı tamaşalar gördüm. Mən bu gün yadımdadır ki, bayatı tamaşası deyilən Sarı Aşığın bayatılarına əsr olmuş gözəl bir tamaşa hazırlamışdıq. İllər sonra mən Sarı Aşığın kitabının tərtibatını verəndə yenə də o butalar, o naxışlar və Xatirə adlı bir rəsmi Sarı Aşığın kitabının tərtibatında mən istifadə elədim. Şübhəsiz Laçın bir əyalətdir. Nə qədər gözəl olsa da, nə qədər əvəz olunmaz olsa da bir əyalətdir və Bakı bizim üçün imkanların həyata keçirilməsi üçün, reallaşması üçün çox gözəl bir yerdir. Və mən tamamilə səmimi deyirəm, Laçın mənim üçün çox doğmadır, çox əzizdir. Mən Azərbaycanı çox sevirəm. Mənə belə bir sual verirlər ki, bəzən ki, sən başqa bir ölkədə, xarici bir ölkədə yaşayardınmı? Mən xarici səfərlər mənim ürəyimcə olur. Mən çox sevirəm xarici ölkələrə getməyi və gəzməyi. Amma istər-istəməz Azərbaycan üçün, Bakı üçün mən darıxmağa başlayıram. Və o sualı mənə verəndə deyirəm ki, mən artıq torpaq itirməyin, yurt, ata-baba ocağı itirməyin nə demək olduğunu yaxşı bilirəm. Bakı doğrudan da mənim üçün doğma bir şəhər oldu. Və mən içəri şəhərin küçələri ilə gedəndə o divarlardan doğma kəndimin mən iyini, qoxusunu, ətrini alıram. Eyni hissi mən Şəkidə də mən yaşayıram. Amma Bakı bizim üçün şübhəsiz o imkanlar baxımından, həyata keçirmə baxımından o başqa bir variantımız yoxdur. Və mən yenidən Bakıya qayıtdım. Artıq 85-ci ildən qrafika sərgisindən başlayaraq, sonra miniatür sənətinə böyük maraq vardı və miniatür sərgilərində iştirak etdim. Və Bakı həyatında mənim bir rəssam kimi formalaşmağımda, həm rəssam kimi yetişməyimdə Bakı İncəsənət Mərkəzinin əvəzsiz bir rolu oldu. Bizim hər ikimiz orada işləmişik. Mən öz fərdi sərgilərimin bir neçəsini burada keçirtdim. Etnografik baxımından, o folklor baxımından müxtəlif folklor məktəblərini, müxtəlif etnografik sənət məktəblərini müqayisə eləmək imkanım yarandı. Və bu müqayisənin nəticəsi kimi mən hesab edirəm ki, mən bir şanslı sənət adamı olmuşam, rəssam olmuşam. Qobustan qayaüstü rəsimlərinə gəlib çıxmağım oldu. Miniatür sənətindən başlayan yol məni Qobustan qayaüstü rəsimlərinə gətirdi, çıxartdı və hesab edirəm ki, bu mənim elə bir xəzinə tapmağım kimi oldu. Hərdən mənə elə gəlir ki, rəssamın keçmişə, tarixə, qədim dövrə münasibəti bir arxeologun münasibətidir. O nə isə axtarır bu dövrdə, nə isə tapmağa cəhd göstərir. Mən öz yaradıcılığımda tarixə bir ekskursiya eləməyi çox sevirəm. Qobustan qayaüstü rəsimlərinə maraq göstərərkən düşündüm ki, necə ola bilər ki, bu qədər gözəl, bu qədər belə çox cəsarətli ümumiləşdirmələr edilmir, çox belə müasir sənətlə səsləşən belə bir sənət unudulsun, yaddan çıxsın. Qobustan qayaüstü rəsimlərinin ənənələrini müasir sənətə gətirmək cəhdini mənim xarici ölkədə yaşayan sənət pərəstişkarlarım və dostlarım çox yüksək qiymətləndirdilər. İxasda çox məşhur bir yazıçı var, Ronald Emur. Onun böyük bir kolleksiyası var. Həmin kolleksiyada mənim Qobustan qayaüstü rəsimləri ənənələri ilə bağlı olan iki rəsmim Böyük Picasso və Rufino Tamayo ilə birlikdə sərgilənir, nümayiş etdirilir. Mən hesab edirəm ki, bu Azərbaycan incəsənətinin, Azərbaycan mədəniyyətinin bir uğuru, bir qələbəsidir. Həqiqətən də o vaxtları o Qobustan motivləri o saat çox hiss olunurdu. Ki, sən o motivlər səni çox düşündürür. O motivlər səni çox yaxşı mənada narahat edir. Və həmin motivlərin illər keçdiyi ki, mən improvizasiyasına şahid olurdum. İstəyərdim ki, bu haqda biraz geniş danışasan. Biz Azərbaycan mədəniyyəti, Azərbaycan incəsənəti o qədər zəngindir ki, bəzən təəssüf edirsən ki, bir insan ömrü bunun hamısını öyrənməyə, hamısından bəhrələnməyə, hamısından zənginləşməyə kifayət eləyə bilməz. Qobustan sənəti arxaikadır. Və Qobustanın analoğu yoxdur. Bu bizim elə bir ki, sənət akademiyamızdır, bu açıq səma altında bir muzey. Sənətimizin ən qədim akademiyasıdır. Və bizim mədəniyyətimizin beşiyidir. Biz hesab ediriksə, qaval daşda musiqi ritimləri yaranıbsa və yallının
ilkin variantı bu Qobustan ərazisində yaranıbsa, bu bizim mədəniyyətimizin beşiyidir. Qobustan sənətini, Qobustan qayaüstü rəsimləri, ənənələrini özündən keçirərək, öz düşüncəndən, öz təfəkküründən keçirərək müasir dövrün ruhunu gətirməklə, müasir dövrün çalarlarında təqdim edəm. Bu, tamaşaçılar üçün maraqlıdır, sənətsevərlər üçün maraqlıdır. Və bu sənəti Azərbaycanda, eləcə də dünyanın müxtəlif ölkələrində çox böyük maraqla, çox böyük belə qiymətləndirməklə qəbul edirlərsə, hesab edirəm ki, bu, Azərbaycan mədəniyyətinin, Azərbaycan incəsənətinin çox böyük bir uğurudur. Mən musiqini çox sevirəm. Vivaldinin musiqisindən mən bəhrələnirək, ilhamlanaraq 4 fəsil rəsmini işləmişəmsə və muğamlardan mənə gəlir ki, doymaq mümkün deyil. Muğam adlı kompozisiyam var mənim iki variantda. Azərbaycan üçlüyü, tar, kamança və xanəndə və bir də şərq üçlüyü. Neyk, ud və xanəndə. Mənim üçün çox xoşdur və çox məmnunam ki, bu Azərbaycan muğam üçlüyü kompozisiyam dünyanın 10 ölkəsi yadımdadır ki, onu mənə sifariş ediblər, əldə ediblər və həmin ölkələrdə bu Azərbaycanın bir parçası kimi, Azərbaycan muğamının bir təntənəsi kimi nümayiş etdirilir. Sanki sən yaradıcılığında o minilliklər bəri baş verən prosesləri yığıb öz sənətində onu göstərmək istəyi hiss olunur. Necə ki, ilk rəsimlər, arxaik rəsimlər adlandıra bilərik, primitiv rəsimlər adlandıra bilərik. Onlardan başlayaraq Azərbaycan sənəti gəlib bugünkü günə kimi müəyyən özünü inkişaf mərhələsini tapıb, sənin nümunəndə elə bil ki, biz onun həmin o yolu bir daha təkrarlamaq istəyini şahidi oluruq. Artıq yaradıcılığının müəyyən püxtələşmiş bir dövründə söhbət gedir 90-cı illərin sonu, 2000-ci ilin əvvəllərində. Sən Azərbaycanda olan Norveç missiyası ilə çox sıx təmaslarda oldun və yaradıcılığında bu özünü çox maraqlı göstərdi. Əsasən də Azərbaycanın Alban dövrü tarixinə olan maraq və Azərbaycanın Alban dövrünə olan mədəniyyətinin və tarixinin işıqlandırılması. İstəyərdim bu haqda biraz ətraflı məlumat verəsən. Mənim rəsmlərimə etnografiya ilə bağlı, ənənələrlə bağlı müxtəlif xalqların nümayəndələri baxırlar. Amma Norveçlər qədər heç kim maraq göstərmədilər və o sıx bağlanmadılar. 2000-ci ildə mən öz rəsmlərimi Tur Heyerdala göstərdim. Tur Heyerdalın böyük marağına səbəb oldu. Tur Heyerdal böyük Norveç etnografı, səyyahı və alimi idi. Və bu Azərbaycanı çox sevirdi və dönə-dönə gəlirdi. Və o səfərlərinin birində Qobustan qayaüstü rəsimlərində, qayıq rəsimlərini görəndə onu çox böyük marağına səbəb olmuşdu. Və orada maraqlı bir ifadəsi var onun. Qayıq, gəmi, navigasiyadır. Navigasiya artıq sivilizasiyadır. Və bu, ingilis dilində çox belə maraqlı qafiyə ilə səslənir. Navigation is civilization. Və Tur Heyerdal böyük bir sivilizasiyanın, böyük bir mədəniyyətin izlərini görmüşdü Qobustanda. Və o axırıncı səfərində Odinin izi ilə, Tur Heyerdalın versiyası bundan ibarətdir ki, Norveçlilərin əcdadları Qafqazda məhz Azərbaycandan köçüb gediblər. Az adlanan tayfalar və Azov dənizi ətrafında onun səfərləri olmuşdu. Və onlar buradan çıxaraq, şimala doğru yol alaraq çıxıb gediblər. Və mən Norveçdə səfərdə olanda, Norveçdə rastlaşanda da mən bu fikirə gəldim, çıxdım ki, Tur Heyerdal doğrudan daha haqlıdır. Və Norveçlər böyük maraq göstərdilər və qədim dövrlə bağlı, etnografiya ilə bağlı rəsimlərə və bir də Qafqaz Albaniyasına həsr elədiyim silsilə rəsimlərlə. Qafqaz Albaniyası tariximizin İslama qədər ki, çox maraqlı bir dövrüdür. Mən deyim ki, Bretanitskinin kitabında Laçından tapılmış antik dövr maskası və İsmailidən tapılmış qədim bir nimçə nümunəsi mənim çox böyük marağıma səbəb oldu.
Bu sübut edir ki, ən qədim dövrlərdən Azərbaycan qədim mədəniyyətlərin, qədim sivilizasiyaların beşiyidir və o cümlədən Qafqaz Albaniyası çox maraqlı bir dövrdür, maraqlı bir məkandır. Mən doğulduğum və böyüdüyüm yer elə bil ki, bu Qafqaz Albaniyasının mərkəzi bir hissəsiydi, Laçın, Zəngəzur ərazisi və burada bu Albaniya dövrü abidələri həddən artıq zəngindir. Təsəvvür edin, bizim kəndimizdə 4 dənə kilsə vardı. Bu kilsənin biri dağılmış vəziyyətdə idi, amma üçü normal vəziyyətdə və kəndimizin tam mərkəzində bir kilsə. Və hər dərədə, hər dağın döşündə belə kilsələrin sayı saysız hesabsızdır. Qədim məbədlər, sonra daş abidələr, onların üzərində qədim simvollar, başqalarının öz adına çıxdığı, məsələn, xaç nişanələri, müxtəlif simvollar, petroqliflər, bunlar hamısı həmin dövrün çox maraqlı abidələrdir və mən bu abidələrə maraqlanırdım və mümkün qədər bunu öz rəsimlərimdə hiss elətdirməyə çalışırdım. Və buna şübhəsiz norveçlərin də böyük marağı vardı və biz birlikdə müxtəlif layihələr də həyata keçirmişik. Bir təqvim hazırlamışıq, Qafqaz Albaniyası abidələrinə həsr olunmuş bir təqvim hazırlamışıq. Mənim rəsimlərim orada çox dönə-dönə çap olunub, müxtəlif təqvimlərdə, jurnallarda, kitablarda, müsahibələrim gedir. Norveçdə bir musiqi albomu, diski buraxıldı. O, sənin də istəyərdim, o haqda da bir balaca məlumat verəsən. Orada da sənin bu Albaniya dövrünə aid olan yaradıcılıq əsərlərinin illüstrasiyaları verilmişdi. Ümumiyyətlə, mədəni layihələr haqqında, sərgilərin haqqında istəyərdim. Bu, norveçlərlə bizim birinci layihəmiz idi və norveçlər həmən musiqi albomunun ilki təməli mənim balaca emalatxanamda qoyulub. Per Odvar Hildərə, Norveç məşhur Skruk xorunun dirijorudur, onun müdürüdür. Mənim emalatxanamda olub, mahnıların seçilməsindəki bu Azərbaycan xalqının vizit kartı olan mahnılar, onun fasadını təmsil edən, təqdim edən mahnılar orada təqdim olunub. Və orada müxtəlif variantlar, perodlarla bir yerdə müxtəlif variantlar fikirləşəndə Laçın mahnısı haqqında söhbət gəlir. Birdən o per dedi ki, Yusif Laçınlandır və biz o mahnını biz o alboma salaq. Və mənim üçün çox xoşdur ki, həmin mahnı bu albomda təqdim olunub. Və bu musiqi albomu çox populyarlaşdı Norveçdə və dünyanın müxtəlif ölkələrində yayıldı. Və çox maraqlı indi, mən qulaq asıram, radioda çox tez-tez səsləndirirlər bizim musiqiçilər və Norveç xorunun ifasında. Bundan başqa, bilirsiniz, rəsm əsərinin, bədii əsərin, musiqinin bir üstünlüyü var ki, bunun tərcüməyə o qədər ehtiyacı yoxdur və tez yayılmaq şansı, imkanı var. 2011-ci ildə bir kitabımız çıxdı. Burada qədim Bakının, Azərbaycanın, mənim doğma kəndimin rəsimləri müqəddəs məkanlar kimi təqdim olunub. Bu filmlərin, mənim film dostlarım öz müqəddəs kəlamlardan istifadə edirlər və mənim rəsimlərimlə birlikdə sanki bir dua kitabında və mənim üçün böyük bir məmnunluq hissi doğurdu ki, Bakı, Azərbaycan orada müqəddəs bir məkan kimi təqdim olunub. Və mən o Skandinav dostlarımın münasibətini görürəm, Azərbaycanı necə sevirlər və bir fakt kimi qeyd eləmək istəyirəm ki, Ato adlı bir film dostum burada Azərbaycan tarını çalmağı öyrəndi və hal-hazırda Finlandiyada o tar alətindən istifadə edir və çalır və onun sevdiyi mahnı Sarı Gəlin mahnısıdır və mahnını öyrənib çalır. Azərbaycan musiqisini çox sevirlər, Azərbaycan xalçalarını, rəssamlığını çox sevirlər. Mənim üçün çox xoşdur ki, bir rəsmi kimsə maraq göstərir, o rəsmi əldə edir və Azərbaycanla bağlı rəsm sanki Azərbaycanın bir parçasıdır onun evində, onun mənzilində və bu Azərbaycanı təbliğ edir. Bu rəsm hardandır? Bakıdan, Azərbaycandan, bunun müəllifi Azərbaycanlıdır və bu istəsə də istəməsə də ölkəmizi, xalqımızı, tariximizi, mədəniyyətin təbliğatında bir müəyyən qədər bir rol oynayır. Böyük Nazim Hikmətin Saman Sarısı yazısındaydı. O rəssam dostuna sual verirdi ki, Ümidin rəsmini yapa bilərsənmi? Və mən öz rəsmlərimə baxarkən sanki mənə belə bir şey ayan oldu ki, mən sevginin rəsmində sanki ümidi də, ümidsizliyi də, sevgini də, nifrəti də, sevinci də, şadlığı da hər şeyi mən rəsm eləmişəm. Və bu rəsm bir essenin yaranmasına səbəb oldu.
Və böyük ustadın ruhuna üst tutaraq mən dedim ki, ümidin rəsmini mən çəkdim ustad. Mən sevginin rəsmini çəkdim və sevgidə mən hesab edirəm ki, sevgidə hər şey var. Ümid də var, ümidsizlik də var. Hal-hazır ki, yaradıcı vəziyyət, sənin yaradıcı durumun və ümumiyyətlə sənin bir rəssam, bir ictimai bir xadim olaraq mədəni mühitə olan münasibətin. Bax, bu istəyərdim bu məsələlər ətrafında biraz söhbət edək sənin. Bilirsiniz, biz çox maraqlı bir dövrdə sənətə gəlmişik və bu azadlıq verildi, demokratiya verildi və məlumat yayılmasında heç bir məhdudiyyət qoyulmadı. Və bu müəyyən qədər çaşqınlıq yaradır. Yaxşını pisdən ayırmağa, əsli saxtadan ayırmaq mənasında müəyyən qədər çaşqınlıq yaradır. Və təcrübə sübut edib ki, nə isə qadağan eləməklə, nə isə yığışdırmaqla müsbət nəticələr əldə eləmək olmur. Yalnız yüksək, elitar mədəniyyəti. Elitar deyəndə qətiyyən mən imkanlı, varlı nəzərdə tutmuram. Ola bilər ki, sosial mənada onun maddi imkanları o qədər yüksək olmasın, amma zövqü, savadı və səviyyəsi həddən artıq yüksək olsun və o yüksək elitar sənəti qəbul eləsin. Çıxış yolu yalnız bundadır. Bu sənəti təbliğ eləmək, bu sənəti elitar sənəti, elitar mədəniyyəti. Bizim çox böyük mədəniyyətimiz var, zəngin mədəniyyətimiz var və bu mədəniyyəti unutmağa, bu mədəniyyəti müəyyən qədər aşağılamağa, imkan verməyə qətiyyən haqqımız yoxdur. Bir rəssam olaraq, bir sadə Azərbaycan vətəndaşı olaraq buna bizim haqqımız yoxdur. Mən öz təcrübəmdə də, dərs deyəndə də bunu təbliğ edirəm, bunu körpələrə, uşaqlara aşılamağa çalışıram və nail oluram, olmuram bu artıq. Vaxt zaman göstərəcək. O vaxt 80-ci illərin sonu, 90-cı illərin əvvəli Azərbaycan mədəniyyətində romantik bir dövr idi. Bunu artıq mübaliğəsiz olaraq demək olar. O ruh yüksəkliyi, o açılmış imkanların verdiyi zövq, verəcəyi bəhrə bütün yaradıcı ziyalılara, ümumiyyətlə cəmiyyətə böyük ümidlər gətirmişdi. Mən öz tərəfimdən arzu edərdim ki, o zaman o romantik ruhu hopdurmuş sənətin davamını tapsın. Çünki indiki qloballaşma, indiki bazar şəraitində romantikliyə çox az yer qalır. Romantizmin olmaması sənətin ölməsini aparıb çıxarda bilir. Mənə elə gəlir ki, bu çox vacib bir amildir. Hər bir millətin, hər bir xalqın sənətində, istər təsviri sənətində, istər digər sənət növlərində mən öz tərəfimdən arzu edərdim ki, o romantizm sənin sənətindən əskik olmasın. Çox sağ olun. Çox maraqlıdır ki, deyək, qloballaşma o dərəcədə gedib ki, bəzən mən deyirəm ki, biz 20-ci əsrin adamlarıyıq da, artıq xırda zaman kəsiyində düşünmək olmur. Əsrlərlə, əsrlərin masştabında, əsrlərin miqyasında düşünməyə məcbur olursan, və istər-istəməz 21-ci əsr hələ yeni başlayır, 20-ci əsr öz sözünü, amma 20-ci əsr öz sözünü deyib və bu 20-ci əsrdə çox maraqlı şeylər var. O cümlədən Azərbaycan mədəniyyəti üçün də maraqlı şeylər həddən artıq çoxdur. Yusif, söhbətə görə təşəkkürümü bildirmək istəyirəm. Sənə yaradıcı uğurları arzulayıram və ümid edirəm ki, gələcəkdə bizim yeni görüşlərimiz olacaq. Və biz maraqlı söhbətimizi davam etdirəcəyik. Sağ olun.